Zərdabda 14 yaşlı qızın kür çayına düşərək boğulması ilə nəticələnən hadisənin təfərratı məlum olub. 2009-cu il təvəllüdlü Əsma Pərviz qızı Müzəffərlinin çayın sahilində şəkil çəkdirərkən ayağının sürüşməsi nəticəsində çaya düşməsi müəyyənləşib. Belə ki, bir neçə gün öncə Bakıdan Zərdabın Təzəkənd kəndinə nənəsi ilə qonaq gedən Əsma Avqustun 24-də qohumları ilə çayın sahilinə əylənməyə gedib. Bu zaman o foto çəkdirərkən suya yığılıb və axıb da boğularaq ölüb. Yeniyetmə qızın meyidi avqustun 25-də rayonun Nəzəralılı kəndi yaxınlığında çayda aşkar edilib. Hadisə ilə bağlı Zərdab rayon prokurorluğunda araşdırmalar davam etdirilir.